Hamidi'nin filmi. Bağışlayan ve mehriban Allah'ın adıyla. Muhammed Resulullah. Düşüncelerinde zerre kadar da merhamet yoktu Ebu Leheb. Sen ile evvelden de zalı mıydın? Ebu Talib deresindeki inancılara havadarlık elemeyi fermanı as olmak demeydi. Bu ferman görünür kardeş kanı dökecek. Hakikatte hıyanet eden sensen namert. O benim himayem dedi Ebu Leheb. Eğer bir kılınç kınından çıkarsa cevabı kılınçla verilecek. Bu danışan hem oğlumuz Hamza değil ki, hem işi şehirden üzü bağlı geçende çoburluk eliyor. Üzümü toza göre bağlayıram. Düşmenlerimle ise yüz açık danışıram. Beni de düşman bilirsen, de görüm ne olup. Karşımda ne eşiden kulak ne de gören göz görmürem. Mekke'nin kulağı da gözü de menem Hamza. Sen sözünü de. Mən tayfanızın yaxşılığını istəyirəm. Xeyir zənn etdiyin şərdir, Əbu Süfyan. Gəl, inatkarlıq eləmə, Həmzə. Əgər mən Mühəmməd və ardıcılarının Məkkədən qovulmalarını istəsəm, bu, Mühəmmədin tanrılarımızı inkar edib, şəhərimizdə qan tökəcəyindən qorxduğum üçündür. Açın əllərini. Məkkədə heç bir xainə yer yoxdur. Sənin pənah verdiyin bu adam daha burada qala bilməz. Samuel, sabah səhər gün batmadan öncə bu şəhəri tərk etməlisən. Peyğəmbərin dəvətindən keçən 7 il ərzində müşriklərin möminlərə verdikləri əzab-əziyyət azalmadı. Onlar Məhəmmədin cavan canına qıyaraq onu öldürməyi belə düşündülər. Buna görə də Mühəmməd və ona inananlar Məkkəni tərk elədilər.
Məkkə yaxınlığında iki dağ arasındakı Şeybi Əbü Talib dərəsinə sığındılar. Onda müşriklər dərənin giriş qapısını bağladılar ki, əvvəlcədən razılaşdırdıqlarına baxmayaraq, Məkkəlilərin onlara acından ölməmək üçün göndərdikləri ərzaq yardımının daxil olmasına mani olsunlar. Artıq 3 ildir ki, biz müsəlmanlar bu quruca dərədə qıtlığa, uşaqlarımızın acı məşəqqətinə, ürək ağrıdan acılığına qatlaşıb yaşamağa çalışırıq. Peyğəmbər buyurdu ki, qız uşağı sizin üçün cənnət qapılarından açılmış bir qapıdır. Qədəmləri mübarək olsun. Sizin qızınıza öz əziz anasının adını qoydu. Aminə. Aminə. Bu xurmanı da təbərrük kimi verib buyurdu ki, yesə anasının südünü artırar. Çox sağ olun. Hara qədər gedə bildiz? 5 gündür ki yollardayam. Bir arpa dənəsi də ala bilmədim. Qəbilələr pulumuzu belə almaq istəmirlər. Üstümüzdəki qadağadan hamı xəbərdardır. Qorxma Həmzə. Özləri istəmədən də olsa Allahın dininin xəbəri ən uzaq yerlərə qədər yetişib. Peyğəmbər körpənin qulağına elə sözlər pıçıldadı ki, eşidəndə gözlərimə işıq gəldi. Görünür, qurtuluş yaxındadır. Məkkənin böyükləri inanmırdılar ki, Mühəmməd və iman gətirənlər bu qədər dözümlü ola bilərlər. Müsəlmanların dözümlü olması Məkkə qüdrətlilərini nəhayət ki, ixtilafa saldı. Əbu Talib, 10 qəbilə başçısı Darun Nədvədə məşvərətə toplanıb. Səni gözləyirlər. Peyğəmbərin evini qoruyun. Əlican, oğlum. Payları verəndən sonra Peyğəmbəri tək qoymayasan. Onun yanında qal. Baş üstə atacan. Əgər hamı mühasirə fərmanını ləğv eləmək istəyirsə, onda müxalifətçiliyin nə yeri var? Mən hamıdan çox. Mən Haşim tayfasından olan uzaq qohumlarım üçün narahatam. Əgər böyüklərin fikri budursa, əzəmətli Məkkə Mühəmmədin görüşünə gedər. Neynək, görünən Tanrıya baxan gözlərimizi yumarıq, qəlbimizi isə onun görünməyən Allah üçün açarıq. Sən de az. Süfrəni qulluqçularınla paylaşmağa hazırsan? Sən Hişam? Razısan ki, xanıman, Mühəmmədin Allahını arxalanıb sənin sözün üstünə söz desin? Sən necə karvanların eş-işrət dükkanını bağlamaq istəyirsən? Onda gərək atababanı da inkar eləyəsən. Bütün zahiri tanrıları görüb sındırın. Oturub gözləyin ki, nə vaxt bir də bu tərəflərə karvan gələcək. Neynək, əgər böyüklərin hamılıqla fikri budursa, onda mən niyə sizlə həmrəy olmayayım?
Hoş geldin, sefa getirdin Kureyş böyüğü. Mekkeliler həmişə seni aralarında görmək istəyirlər. Böyüklər əqidə fərqimizə varmadan hələ də səni məclisimizin ağası bilirlər. Hoş geldin Əbu Talib. Vaxtımız azdır, demək isə sözümüz çox. Mən söhbətimizə qısaca xülasə verəcəm. Məkkəmizin əzəməti gündən günə artır, amma tacir və böyüklərimizin məqamı kiçilir. Məsələn, neçə il öncə Məkkənin Xədicə kimi böyük tacirəsi var idi. Əgər düzgün bəhrələnsəydi, kim bilir Məhəmməd indi hansı məqama çata bilərdi? Bundan uca məqam ola bilməz. O, Allahın seçdiyi bir... Əbu Talib, bu il həccə gələnlərin sayı xeyli artıb. Mənim bir sirrim var. Onu yalnız sənə açmaq istədiyim üçün təkliyə çəkilmək istədim. Əslində, Məhəmmədin dəvətindən mən də təsirlənmişəm. Amma bilmək istərdim ki, onun dininə köçməyin müqabilində mən Əbu Süfyana nə veriləcək? İman ticarət malı deyil, Əbu Süfyan. Qoy, o Allahın elçisi olsun. Mən də onun müridi. Birlikdə həm peyman olarıq. Bir-biriyle beyyət bağlayan əllərin ətrindən şirin nə ola bilər? Qərblər imanla dolub daşar. Əlbəttə, heç bir kəsin həyat tərzini pozmamaq da şərtdir. Əbu Talib, səncə bu insanların heç bir tanrısı yoxdur? Dinləri, yəni inancları, yox demə. Kifayətdir ki, Muhammed tanrısını öz qəlbində saxlayıb, izzətini bir bu qədər yaymağa çalışmasın. Bu söz sənə də aiddir, Əbu Talib. Keçmişdə olduğu kimi uca atsanınla şəhərin ən böyük karvanını yerindən yola sararsan. Özün də yaxşı bilirsən ki, şan şöhrətdən bəhs eləməyin vaxtı deyil. Söhbəti hədəfdən yayındırmadan birbaşa sözünün canını de, İbn Hərb. Sözümün canını? Gedək mənimlə. Artıq qövmümüzün taqəti tamam tükənib. Amma eyni rəydə, eyni düşüncədədir. Gün çıxandan sonra artıq mənim dəlimdən bir iş gəlməyəcək. Müharibə istəyirsən? Öz özünü təhlükəyə atanlara qan pulu verilməz. Mən indiyə kimi nahaq yerə bir kəsin qanını tökməmişəm. Nə də kimsənin qanı mənim boynumda qalmayıb. Əbu Talib, əgər Məhəmməd öz iddiasına nə çəkmirsə, qoy bən Haşim onu himayələməkdən əl çəksin. Onda qan da tökülməz. Siz Allahın elçisini öldürmək istəyirsiniz, biz də kənardan tamaşa eləyək. Döyüş dəyirmanı bircə dəfə fırlansa, Haşim oğullar. O dəyirmanın daşlar arasında xırçım-xırçım olarlar. Sabah gün çıxana qədər möhlətiniz var. Ya Peygamber,
Məyər görmədinmi ki, Rəbbin fil sahibləri ilə nə etdi? Məyər onların məkir və hiləsini puç etmədimi? Onların üzərinə qatar-qatar quşlar göndərdi. O quşlar onlara bişmiş gildən daşlar yağdırdı. Beləliklə, onların hamısını sanki əzilmiş və çeynənmiş saman çöpünə çevirdi. Əbdülmütəllibə nə deyir? De, qalıram. İndi qayıdıram. Görürsən, bu qədər hayküydə sənin vücudumdakı hüzurun məni sakitləşdirir. Səni ilk dəfə bətnimdə hiss eləyəndə də sənin varlığın atanın səfərdən qayıtmamasının acısını yaşayan zaman mənə təskinliyi verdi. Bəs Aminə hanım? O gəlməyə razı olmadı. İndi neyləyək? Məyər dağlara çəkilmək hamilə qadın üçün təhlükəli deyil. O mənə qardaşımın əmanətidir. Onu tək qoyma. Get yanına, get! Əbu Talib! Əbu Talib! Sən burada neynirsən, Ubeyr? Üzündəki yaralar nədir belə? Fil ordusu sənin atanın dəvələrinə əl qoydu. Taifin böyükləri isə yalvarıb əf istədilər. Yəni bu qədər yaxındadılar? Qoşun qurub üstümüzə yerdiblər. Mən Übey və Şühis birlikdə idi. Onların ikisini də əsir götürdülər. Bəs atananı? Bu saat qayıdıram. Ata, müqavimət göstərmək mümkün deyil. Döyüşəcək adam qalmayıb. Hamısını bir yerə toplasan sayıları iki əlin barmaqlarını keçməz. Übeyr biraz əvvəl dəvə sürülərimizdən xəbər gətirdi. Əbrəhənin ordusu onların hamısını qənimət götürüb. Aminə necədir? Qalmaq istəyir. Onu Fatiməyə tapşırdım. Kəbəyə sığınan və qalmaq istəyən hər bir kəsə kömək elə. Qaçanlara da köməyini əsirgəmə. Bir nəfər də mənim üçün həbəşdini bilən tap.
Mən Əbdülmütəllibəm. Məkkənin böyüklərindən. Əbdülmütəllib nə? Yemək qatarlar. Nu! Ey Məkkənin böyüyü, Kəbənin açarlarının sahibi sənsən. Bu uzun şanlı səfərimdə hər bir şəhərin hakimi bir-bir huzuruma gəldilər. Bəziləri məndən mərhəmət istədilər, bəzisi isə döyüşmək qərarına gəldi. Döyüşənləri tanrıları ilə birlikdə yox elədim. İtaət edənləri isə tanrıları ilə birlikdə bağışladım. Amma əvvəldən bəri son məqsədim Kəbəni məhv etmək idi. İstəyirəm biləm ki, Məkkənin böyüyü, Kəbənin əmanətdarı məndən nə istəyəcək? Hələ ki, xahiş qəbul edirəm, döyüş meydanındası qəbul eləməyəcəm. Mənim xahişim budur. Əskərlərin mənim 90 baş dəvəmi qənimət adı ilə ələ keçiriblər. Döyüş baş vermədən qənimət də olmaz. Buna görə də əmr verin mənim dəvələrimi və çobanlarımı azad eləsinlər. Döyüş baş vermədən qənimət də olmaz. Gözümdən düşdün, Məkkənin böyüyü. Fillərin hakimindən tək istədiyin dəvələrdimi? Şəhərini və Allahının evini qorumaq istəmirsənmi? Allahımın mənim şəfaətimə ehtiyacı yoxdur. Mən yalnız dəvələrimin sahibiyəm. Şəhərin və Kəbənin öz sahibi var. Mən Əbrəhəyəm, Yaman hökmdarı. Padişahımın əmri ilə Həbəşistanda ibadətgah tikdirmişəm. Qınaş kimi şöləvər, parlaq. Yalnız bir divarının qızılları ilə bütün Məkkə və içindəkiləri satın almaq olar. Cavab ver, ey Kəbənin açarlarının sahibi. Bəs, niyə sizin ticarətinizin şöhrəti və Kəbənin səsi sədası külək kimi bütün dünyaya fırlanır? Bu Kəbənin sirri nə imiş? Mən sirrini bilmirəm. Yalnız onu bilirəm ki, Kəbə daşdan tikilib, qızıldan yox. Və heç bir padşahın, hakimin əmri ilə ucalmıyor. Deyir, kifayətdir. Döyüşə hazır olun. Onun dəvələrini və çobanlarını verin getsin. Ordumdan uzaq dur. Bu dəvələr isə sübhə qədər sənin yanında əmanətdir.
ey Yaradan. Bu ev senin evindi. Biz hamımız senin hareminin sakinleriyiz. Təqdiriyle filler ne müqəddəs şəhərə girə, nə də Kəbəyə yaxınlaşa bilmədilər. Yeah.
Işık! Asmanda ışık yanır. Işık. Durun, nur yayılır. Asmanda ışık. Işık. Bura bak ışık. Asmana ışık saçılır. Işık. Bura bakın. Bura bakın. Işık. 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 Işık ya. Işık. Işık ya. Nur yayılır. Nur yayılır. Asmana ışık saçılır. Işık. Bura bakın. Sakin olun. Sakinleştirin onları. Ne oldu bakın? Tez olun. Sakinleştirin onları. Işık. Işık. Sakinleştirin. Budur Allah'ın kulu ve elçisi. Musa'nın vefatından önce ben İsrail'e bereket dolu müjdesi. Ve dedi ki Yahuve Sina'dan geldi ve onlara odun üzerinden doğdu. Ve Faran çölünden parladı. Müqəddəslər üçün geldi. Onun sağ elinden saçılan ateş onlar için, onlar için din getirdi. O hakikaten öz kövmünü sevir. Bütün müqəddəslər ise senin elindedir. Ve senin ayaklarının önünde oturmuş. Senin bütün kelamlarından faydalanırlar. Musa bizim için Yaqub'un mirası olan bir din buyurmuştu. Sizlere bundan sonra sağ eliyle kudret kazanmış ve bulutlara süvar olup size yetişen bir insan evladını göreceğinizi müjde veririm.
orada öldü. Hamuya yemeği verin. Kimse bu süfreden aç ayrılmamalı. Hoş geldin kardeş. Dediler açılan süfre yakınlar ve böyler için. Hele de atanı tanımayıpsan. Tanıyıp acı yalavacıların artık ortağının süfresinin kenarında oturacağım. Mən hər izzətdən keçərəm, amma özümü xar eləmərəm. Nə gec gəldin, uşaq açdı. Xanımım gəlməyimə icazə vermirdi. Çox acım. Atanın süfrəsini gördüm. Az qala Məkkədən bayra çıxırdı. Nəvəsinin dünyaya gəlişini qeyd edir. Xoşuna gəlmir. Atası olmayan bir körpəyə indidən izzət qazandırır. Anasının da südü yoxdur. Kənizimi isə o uşağı süd vermək üçün aparırlar. Sənə demişdim axı o məclisə getməyəsən. Mən məclisə getmədim. Getdin və xar halda geri qayıtdın. Demişdin izzət satın alınır. Getdim ki izzət hərracından kənarda qalmayım. Necə idi? Abdullah'a oxşuyor. Onu görmədim. Bəs demədilər bu ailədən kimi oxşuyor? Heç kimi görmədim. Bu da sənin hərracdan payın. İzzət isə Abdullah'ın yetiminin və 8 əmisinin payı oldu. Sən də uşaq doğ, sənin də payın olsun. Sən mənə ancaq əsəb verirsən. Elə bu? Sənin dərdin mənimişəm? Ya da yox. Sənin dərdin budur ki, Abdullah vaxtında sənin üzünə baxmadı və püşk mənim sahibsiz qəlbimə dərdim düşdü. Dərdim budur ki, bəni Haşimi ilə bəni Üməyyə arasında barışıq vasitəsi olsam da, Əbdülmütəllibin on oğlundan mənim payıma düşən ailənin nə yaraşıqlısı, nə də şücaətlisi oldu. Əgər bu barışıq vasitəsi sən oldunsa, onda dünya bəni Haşimlə bəni Üməyyənin barışığını görməyəcək. Lənət olsun sənə! Hamısına baxın, xəstəlik olmasın. Başdan ayağa kimi. Bir dənə yara görsən bütün müamiləmiz ləğv olacaq. Cüssəlləri və iş görənləri ayırın. Baxın görün bu hardandı, iş bacarır ya yox. O satdıq deyil. Məkkədə nəsə baş verib? Yox, Rəbiül əvvəlin günlərindən biridir. İndicə qayıdıram. Ara, bəs mənim sifarişim? Biz səmada yalnız atəş gördük. Məyər Allah atəşin dili ilə Musa ilə danışmadı. O ateş hara, bu nur hara. Nə Musanın çıxdığı Sina dağı görünür, nə də Faran torpağı. Allah və onun peyğəmbəri bizim üçün gizlidir. Faran İbrahim evladlarının yaşadıkları torpaqlar deyilmi? İsrail oğulları bu torpaqları o nura görə köç etmədilərmi? Məgər o vəd olunmuş gün biz yahudilər üçün olmayacaqmı? Şübhəsiz bu qövümdə bir uşaq dünyaya gəlmişdi. O, dünyanın yaradılışından vəd edilmiş ruhdur. İnsani cisim şəklində nazil olmuş, indi də bizim aramızdadır. Demək ki, siz bir şey bilirsiniz, lakin ispatı üçün hərəkətə keçmirsiniz. Öyrənmək lazımdır ki, yahudilər arasında kim bu oğlan uşağını dünyaya gətirmişdi? Yahudilər Məkkədə azdılar. Samuel! Vəd olunmuş şəxsin cahana gəlməsi üçün dəqiq vaxt təyin olunmayıb. Gözləyək, görək, Xeybər bilginləri bunu nəyə yozacaqlar?
Eğer o bizim aramızdadırsa, onun nidasına mütlak ses vermeliyik. Gelin birlikte Xeyber'e gidek. Ama bundan önce bizim gövmün Mekke'de dünyaya gelmiş körpelerinden haber tutmak lazımdı. Sizce bu gövümden peygamber çıka bilər? İnanmıram, bu gövümden yok. Ama bu gövüm için bəli. Gel gedək. Bizim cevabımız burada değil. Haşim ailesinden Abdülmütellib'in oğlan nevesi için. O gün hamı öz Allahlarının adlarını evladlarına koydu. Ama Abdülmütellib Həcərül Əsvədin yanına gelip İbrahim'in zamanından yadigar kalan bu semavi daştan teberrük aldı. Mehmet ne diyor? Bu adardan çıktı. Böyle daha dolar. Ne tanrılarımızın böyle adı var, ne de atalarımızdan böyle işim gelir. Senin adı yoktu. Bu adda tanrı yoktu. Cemaati bize güldürme istiyor. Bu ne adlı değişti? Mehmet. Hele hiçbir oğlana böyle ad vermeyipler. Bu adı nereden çıktı? Adı teriflenmişti. Tarif ona aitti. Özü de beğenilmişti. Alkışına aitti. Muhammed!
Muhammed! Süveybe! Cəmilə kənizini istəyir. Süveybe indi gəlib. Süveybe! Uşağın süd əmməyi elə də çox çəkmir. Öz xanımına qulluq eləmək qalıb, gedib uşaq əmizdirməyə? Bu uşaq sənin qardaşının oğludur. Cəmilə də arvadımdır. Biraz mərhəmətli ol, anasının südə arası. O neçə gündə eyni işi görür. Süveybe hardadır ki, məni eşitmir? Süveybe! Aminə, Cəmilə kənizinin süd verməyinə razı deyil. Get. Uşaq hələ də açdı. Ailə daxilində heç bir narazıçılığın çıxmağını istəmirəm. Sən niyə ağlamırsan? Deyinirsən ay dəli, ölmək istəyirsən? Dayan. Su istəyirəm. Yolda qalmışıq, susuzum. İki fərsax irəlidə quyu var. Yük daşıyan heyvanım tələf oldu. Günəş bizdə heç taqət qoymadı. İşimiz var, çəkil. Dayanın, quyuya gedib çata bilməyimiz üçün azca su versəz bəsimiz olar. Mənimlə getsəz vəziyyətimizi görə bilərsiz. Düş qabağıma. Gəlin. Hara gedirsiniz? Məkkəyə. Ac qalmamaq üçün körpəmizin südündən paylaşmağa gedirik, süd bazarına. Gecikmisiniz. Ad qoyma mərasimi qurtardı. Dayələr bazarına çatmayacaqsınız. Götür. Səhraya yola düşərkən daha böyük su məşqi götürməliydin. Böyük yaxşılıq elədiniz, cənab. Ata. Bizi tək qoy, sözüm var. O bizim dilimizi başa düşmür. Bəs sən necə dilimizi başa düşürsən?
Qardaşın oğlunun acından halı pərişandı. Süd anası tapana qədər ölə bilər. Kənizinin südü var, amma sən icazə vermirsən. Süd pulunu ödəyərik. Ya da bir qiymətdə kənizi bir dəfəli yalaq. Mən kəniz arvadıma hədiyə vermişəm. Hədiyəni nə geri almaq olar, nə də satmaq. Arvadın. Ata, Cəmilə sənin gəlinindir. Onun haqqında naxoş danışmağınız bir tərəfdən özünüzə qayıdır. Nəinki ailəmin bir üzvü, canımdan bir parça olsa belə qəbul eləmərəm. Bəni Üməyyə bu qadını verməklə səni Haşim oğullarından satın aldılar. Yoxsa yox, bəlkə sən doğma ailəni özün satdın. Sən istəməsəydin bu evlilik baş tutmazdı. Bəs niyə belə oldu? Bəni Üməyyədən qüdrət yeni hiss etdin? Öz ailəm mənə nə verdi ki? Sənin qardaşlarına olan kin-küdurətin heç qabildə də olmayıb. Əbu Ləhəb. Çağı məraqı mümta Adunayı menim Bizim baş xaxam o gecəni yaxşı bilir. Gördüyün işlərdən xəbərimiz var. Faran işığı haqda Midraş kitabımızda yazıldığını da bilirik. Bu əlamətlər qurtuluş günəşinin doğduğunu müjdəliyir. Nə xoş halımıza ki, həqiqət tezliklə aşkar olacaq. Mən nigaranam. Nədən nigaransan? Onun doğulduğuna şübhə yoxdur. Amma xilaskarın kim olduğu bəlli deyil. Əlamətlər Məkkəni göstərir, amma orada yaşayan yahudilərin sayı azdır. Səmada işığın göründüyü o gecədə heç bir yahudi ailəsində oğlan uşağı doğulmamışdı. İntizar dövrünün uzandığı müddətdə zühur barədə şayələr də olacaq. Bəs qövmümüzü parçalayacaq başqa bir rəqib qarşımıza çıxmaz ki? İllərlə gözlədiyimiz şəxs ərəblərdən çıxacaqsa, onda müjdə olunanı gözləməyimizin nə mənası qalır? Allah nicat verənimizi istədiyi vaxtda, istədiyi yerə göndərə bilər. Bəs bizim qövmümüzdən olmazsa necə? Əgər o sənin təsdiqinə möhtacdırsa, deməli bu halda o sənin nicat verənin deyil, kölən olur. Bizim vəzifəmiz onun gəlməyi üçün dua eləməkdir. Bir tərəfdən şək, bir tərəfdən yəqin. İndi siz deyin, Musaya iman gətirənlər də bir zaman Firavun üçün belə deməmişlərmi? Onu tanımalıyıq, kitabın hökmü budur. Bizim üçün bir uşaq dünyaya gəlmişdir. Tanrıdan bizə bir oğlan uşağı bağışlanmışdır. Səltənət onun çiyinlərində qərar tutacaq, onun adı müjdələyici xoşbəxtlik gətirən olacaq. O, Həzrət Davudun səltənət kürsüsündə əyləşəcəkdir. Onun sülhpərvər hökmranlığının ömrü sonsuza qədər davam edəcək, onun hakimiyyəti ədalətə və insafa söykənəcəkdir. Bu, uca Allahın istəyidir. Bəs o, bizim qövmümüzdən olmasa necə? Bir haqq peyğəmbərinin bizdən olmayacağını necə düşünə bilərsən? Öz qövmünün seçilmiş olduğuna şübhən var? Məkkəyə get. Orada özünə sabit bir ticarət qur. Faran Nurunun işığına necə inandınsa, həmin seçilmiş insana da o qədər inan. Çinində səltənət nişanəsi olan o uşağı tap. O nişanə əvvəlki peyğəmbərlərin əlində olurdu, onu da bil ki, ərəblərin inancında nicat verən şəxsin gəlişinə işarə yoxdur.
Eğer deyilen alametlere sahip olan o büyük ruhu tapsam nece? O uşaq bizi əziyyətlərimizdən qurtaracaq bir xəzinədir. Onu mütləq tap. Haris, heç kim məni dayəliyə qəbul eləmədi. Gətirdiyimiz qoyunların yunundan yalnız bunu qazandım. Bəs indi nə edəcəyik? Mən bilmirəm. Bu dəvənin qayıtmağa halı yoxdur. Razı ol, onu bazara aparım. Bəlkə bu işdən əlimizə biraz pul gələr. Axı, ona çox pul verməzlər. Yalnız kızımızın halı pisləşər. Başqa çarəm yoxdur Həlimə. Gəl. Xanımım çətin bir şeyi bəyənir. Amma kimi seçsə, ona da yaxşı muzd verir. Hər ikiniz gəlin. Boş yerə şəhərdə gəzdirmə. Bir damca əti var, o da töküləcək. Bədənində yara da var. Ətinin pulunu razılaşsan alaraq. Kəsin pulunu da almıram. Dərisi də qoy sənin olsun. Elə elə ki, sənin xanımın məni qəbul eləsin. Uşaqlarımın kimsəsi yoxdur. Bir tikə çörəyə ehtiyacları var. Gedeyim. Cemil.
Cəmil. Dur gedək. Dur. Dur, dur gedək. Qorxub. Qoy biraz sakitləşsin. Bizlə bir süfrədə oturarsan, ürəyimə dammışdı ki, qonaq gələcək. Narahat olma. Evdəkilər gəlib dəvəni bağlayarlar. Xoş gəlmisən. Gəl içəri. Xoş gəlmisən. Buyur, əyləş. Uşağı ora qoy, biraz istirahət elə. Get. Get. Sütüm yoxdur. Bu neçə gündə hansı dayıya gəldisə, südünü götürmədi. Ağlamağım analıq sevgisindəndir. Sənin südünü qəbul etdiyi üçündür. Bəs sən niyə ağlayırsan? Əslində südüm kəsilmişdi. Amma o əmək kimi yenidən gəldi. Adın nədir? Həlimə. Həlimə Sədiyə? Səsindən bilinir ki, xalis qızıldır.
uşağı tapıb gətirən şəxsin olacaq. Elə bir uşaq ki, onun çiynində ya da kürəyində xüsusi nişanə var. Bu istidən yanan şəhərdə analar uşaqlarını dayələrə tapşırırlar. Onlar isə adətən ətraf məntəqələrdən, bəzən də daha uzaqlardan gəlmiş olurlar. Axtarın həm şəhərdə, həm ətrafda. Gedin, gedin. Gedin, gedin. Tez olun, gəl tez ol. Çıx, çıx. Bilirəm, Muhammeddən ayrılmaq heç də asan deyil. İndidən ürəyimdə bir sıxıntı var. Olmazmı ki, Muhammed aparmaq əvəzinə dayı burada qalsın? Axı, dayının da ailəsi, uşaqları var. Elə isə necə qalsın? Kaş ki, mənə icazə verərdisi, mən də onlarla gedim. Həm sənin, həm də Muhammedin xeyri üçün məsləhət budur ki, o bu səfərə tək geçsin. Axı, sən nədən narahatsan? Bu bizim qismətimizdir. Mən bu ailəni tanıyıram. İmkan olduqca onu görmək üçün sənə şərait yaradaram. Muhammed 2 aylığında bir səfərə hazırlaşdı. Bu bizim hamımız üçün çətin bir səfər idi. Aminə üçünsə daha kədərli və çətin səfər idi. Qapını açın. Övladınızın bədruhlarla şeytanlardan amanda qalması xatirinə açın. Yol yorğunusuz. Bəli, qardaş. Çox çətin bir səfər. Anacan. Muhammed. Dəvələrin yükünü yerə qoy. Yaxşı. Gör necə yaxın. Yaşadım. Tələs. Tələs girəcək. Tez ol, tez ol. Tez ol. Gəldin, özünlə yağışı da gətirdin. Ay, mənim bərəkətli balam. Şirinim mənim.
Ben size dememiş gözlerinizi açmayın. Köhne paltarlarınızı oda atın. İmkan vermeyin heyvanlar şehrin esas kuyularına yakınlaşsın. Onlar için şehrin kenarındaki kuyulardan su getirin. Bütün tacirler parça ambarlarını atsınlar ve parçaları cemaat arasında misye ödeme işaretiyle bölsünler. Yaşı biz indi neyini? Sen burada için taife taraf git. Yaşı. Eğer bir hasta görseniz cemaattan onu ayırın. Geys, benim için bir neçə dəvə vaat hazırla. Buğda ve parça getirmişim, ama size layık değil. İndiki dövrdə ərzaq ve libas qızıldan da üstündü. Əvəzini size necə ödeyeceğim? Yahudilerle özünüz arasında her şeyi beraber bölüştüren sizin kimi bir şəxs için heç bir şey lazım değil. Məni bu işe vadar eləyən şəxs Həzrət İbrahim'dir. Aramızda heç bir fərq yoxdur. Onlar da bu diyarın sakinleri ve bizim kardeşlerimizdir. Qonşuluq hakkı bizim talihlerimizi artık birbirine bağlayıp. Bu güzel niyetinize karşı olan hediyemizdir. Mekke şehrinin uşaqları için. O uşaq ki Faran ulduzu parlayan gecede dünyaya gelmişti. Güman ederim ki onun adı size bellidir. Ben hiç ne bilmirim. Mallarının kıymetini de ve sikkelerle al. Sen bilirsen.
Muhammed sabah Sadiye meskenine geri dönmeldi. O tek gitmeyecek. Bütün uşaqlar da Məkkəni tərk eləməlidirlər. Yeməyinizi yeyin. Bilirsən ki, Məhəmmədi nə qədər çox istəyirəm. Bütün ömrüm həsrət və ayrılıqda keçdi. Keçmişdə həyat yoldaşım Abdullah, sabah da oğlum Muhammed. İndiki analar da uşaqlarıyla birlikdə gedə bilirlər. İzin verin, mən də Muhammedlə bərabər gedim. Sevmək məşəqqətlərə dözmək deməkdir. Həqiqətən onu sevirsənsə, qoy qəfilə içində tanınmaz qalsın. Bu uşaq hamıya bərəkət gətirdi. Amma özünə yetişən nə oldu? Ayrılıq və əziyyət. Bunlar eşqin rəmzləridir. Şübhəsiz bir ali kimsə onu məndən də, səndən də daha çox sevir. Eləmə. Uzaqlaş.
Onlardan hansıydı? Ağ paltar giyinen uşaq. Ne istiyorsunuz? Yolda azıb kalmışıq. Varınızdırsa su ile çörek. Şeyma, onlara biraz su getir. O uşaqdan ne istiyorsunuz? Şəfa. Çadırlarımız elə bu yaxındadır. Suyunuzu için çıxın gedin. Yoldaşım xəstədir xanım. Bircə dəfə üstündən fürüb ona şəfa versin. Dedim ki gedin. İstədiyiniz qədər sizə pul verərəm. Yalnız eğer şəfa. Eğer bir kəlmə də artıq danışsanız gününüzü qar eləyərəm. Çıxın gedin buralardan. Gedin. Gedin dedim. Rədd olun. Gedin. Gedin buradan. O buradadır. Deyin ki buradadır. Get tez atana xəbər ver. Seyit kardeş, tələs. Geldim. Zeyd, necəsən? Zeyd, nə oldu Zeyd? Muhammed'i Məkkəyə aparmalıyam. Onu hazırla. Gün doğmamışdan əvvəl yola çıxmalıyıq. Məhəmmədim mənim. Bu yol azuqəsidir. Atını verərsən. Dedim daha dikkatli olum. Heç vaxt onu özümdən uzaq saxlamamışam. Həlimə də heç bir qadını evə buraxmayıb. Heç kəs onun gəlməyindən xəbər tutmamalıdır. De ki, yol azuqası hazırlasınlar. Mən onu tam əminəman bir yerə aparacam. Bəs Aminə? Yalnız mən gedəndən sonra onu xəbər verəcəm. Harisə qulluq elə. Mən tez qayıdacağım. Yaxşı, gedək.
Mənim Məhəmmədim, Hira mağarası sənə xoş gəlmisən deyir. Öz əzəməti və paklığı, tənhalığı və sükutu ilə. Çətin bir yol gəlmisən. Narahat edim ki, səni itirmiş olaram. Amma elə bil buranın yolu sənə daha yaxşı tanışdı. Bura gəlmişik ki, yeni bir səfərə çıxmaq üçün onu gözləyək. Qohumlarımıza yoluxmaq səfəri. İllərlə bir-birindən uzaq düşmüş ana və övladın məhəbbəti Yəsribə qohumların görüşünə gedən bir səfərdə zühur və təcəlli etməyə fürsət tapır. Kəndli bir kişi axşam vaxtı taxtın üstündə o uşağı Məkkəyə gətirib. Bəs onun adını öyrənə bildin? Muhammed. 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 Quyu quruyub. Quyu quruyub. Düşərgə salırıq. Doluqlardakı suyu saxlayın. Yarısı heyvanların olsun, yarısı da qulların. Bu quru torpaqlarda Allah Taala İbrahim övladlarına suyu hədiyyə etdi. Ona əmr etdi ki, Kəbəni daşdan tiksin. Və tək olan Allahın dinini yaysın. Bu diyarın milləti isə yeganə Allaha pərəstiş etmək yerinə yalnız Kəbəyə bağlandı. Onun daşlarını özləri ilə apardılar ki, daşlara tapınaraq Allaha yaxınlaşsınlar. Beləliklə, İbrahimin Allahı və həqiqi din unuduldu. Nerede su?
Gözümün nuru Amine. Minlərcə şükür olsun ki, illərlə ayrılıqdan sonra səni görmək mənə nəsib oldu. Ürəyim sizin üçün çox darıxmışdı, atacan. Sənin gözlərin necə də mənə Abdullahı xatırladır. Canım Muhammed. Hoş geldin. Hoş geldin. Hoş gelmişsin. Qədəmlərin mübarək. Qədəmlərin mübarək olsun. Hoş gelmişsin. Keçin içəri. Uşaqlar, Muhammed sizin qonağınızdır. Ondan müğayyət olun. Burada senin atan yatır. Mən uşaq olanda arzuluyurdum ki, əlim səmaya çatsın. Amma çatmırdı. Meyvələrin içində isə ağacın ən böyük və hündür budağının meyvəsini istəyirdim. Səmaya daha yaxın olduğu üçün, eyni ilə o ağac kimi. Atanı birinci dəfə görəndə, o ağacın ən əl çatmaz budağı kimi idi. Gözəl,
vüqarlı, pak, çöhrəsi ay kimi işıqlı, Allah Aminənin nəzrini qəbul etdi və Abdullahı ona nəsib elədi. Baxmayaraq ki, bu Vüsalın ömrü yalnız 2 ay çəkdi, eyni ilə şirin yuxu kimi. Buyurun içeri. Gözlerini daha çok aç kızım. Uzaq yol sənin səhhətin üçün təhlükəlidir, qızım. Halım daha yaxşıdır. Yolumuzu getməyə gücüm çatar. Abdullahın əmanətini çatdırmalıyam. Bundan artıq israr eləməyəcəm. Sizin üçün dua eləyəcəm. Muhammed, oğlum, bura sənin ikinci evindir. Biz də sənin üçün darxacağıq, mənim balam. Sağ salamat gedin. Yola düşün. Yola düşürük. Yola düşürük. Mən Məhəmmədlə Aminənin vəziyyətinin necəliyini öyrənməliyəm. Yuxumda susuzluqdan yanırdım. Amma Məhəmmədin susuz dodaqları və halsız bədənini su ilə sirab elədim. Bunların yozumunu bilmirəm. Su ilə? Ağlıma heç bir cavab gəlmir. Amma qəlbim də cavabsız aram olmur. Yuxunun yozumu səni yola düşməyindir. Tələs. Thank you.
Salam olsun Əbdülmütəllibin oğluna. Nədir belə qorxmuş halətdəsiz? Dedim birdən yol kəsənlərdir, geri qayıdıblar. Yol kəsənlər? Amma quldur deyildilər. Bir gün öncə bir dəstə karvana hücum elədi. Amma niyyətləri karvanı soymaq deyil. Bəs nə idi? Açıq aşkar dedilər ki, bir ana və uşağını axtarırlar. Muhammed? Aminə? Bəs indi onlar hardadılar? Yolda Aminənin halı pisləşdi. Çarəsiz qalıb onu Ədva kəndinə apardı. Ədva? Bəs hücum eləyənlərə nə dediniz? Kəndin adını heç dilimizə gətirmədik. Dedik ki, Yəsribə geri qayıtdılar. Böyülük eləmişsiniz. Tez olun, gedirik. Narahat olma. Gel. Yağış elə yağırdı ki, sanki heç vaxt bitməyəcəkdi. Amma axır ki sona yetdi. Artıq ulduzlar da görünür. O qədər parlaq, o qədər çoxdular ki, sanki sonsuzdular. Amma sübh çağıdan yerə ağaranda onların da ömrü tükənir. Bu dünyanın da bir gün sonu gələcək. Amma əbədi qalacaq yeganə sərvət dostluq və məhəbbətdir. Eyni ilə Yəsribdən bura kimi, hələ də əllərimdən getməyən sənin xoş ətrin kimi. Muhammed, ona ne olur? Ayrılığa dözə bilmir. Həsrətdən qızdırması qalxıb. Muhammed. Hələ də bədən od tutub yanır. Hələ də istiliyi düşmür, ağa.
Muhammed. Seni yegan olan Allah'a tapşırırım. Ki bu kavim yaşamak için bir yer istedi, onda büyük yaradan onlara müjde verdi. Meğer Allah size dedi ki bu torpaqlar tamamıyla sizindi ve sizden önce buranın heç bir sakini olmayıp böyle söz dedi. Mekke'den hoşa gelmez haberler gelir Samuel. Tacirlerimizin Mekke'de ticareti qadağan olunub. Bu bizim xeyrimizədi. Dinimiz ticarete şahsi kazanç elde eləyək diye değil. Milletimiz yükselsin, rifaha yetsin diye önem verir. Bu da bizim başka kövümlerle yaxşı münasibette olmağımızdan asılıdır. Ne kadar ki həvəsinizin odu bütün kövmü yandırıp yakmayıp təcili söndürülməlidir. Bu od kimi həmin oda odun atan şəxs də sakitləşməlidir. Səmaya daş atan adam bilməlidir ki, onu elə özünün başına atır. Qorxmadığınız Allahın adından əyninizə riyakarcasına təqva libası geyinib, onu bərk-bərk düymələyirsiniz. Ebu Talib, atan. Gel, Muhammed. Müşriklər cahiliyyətdə yaşayarkən ənənələrinə əsasən Kəbənin ətrafına fırlanır. Lakin bu qədim ibadəti şirk və bütpərəsli adət ənənələri ilə qarışdırırlar.
Bizsə İbrahim Xəlilin mirası olan həcci onun dininə istinad edib yerinə yetiririk. Buyur, hoş gelmişsin. Bəh, bəh. Mən fəxr edirəm ki, Məkkənin böyük taciri mənim xeyməmə qədəm qoyub. Səhra adamı və belə cahicəlal? Düzünü de. Hardan əldə eləmsən? Atanız məni Məkkənin şəninə layiq bilmədi. Mən də əlaçsız qalıb dəniz incisini biyabanlara satdım. Nə mən o gövhərə müştəri olanam. Nə də atam məndən nəyin sal verin eləyəndi. Amma mən və Xeybər biriciləri gövhər tanıyanıq. Eşitdim atanız xəstə yatağında yatır. Yetərincə yorulmuşdu. Həc işlərini də obri oğluna tapışırdı. Ümid edirəm ki, növbəti həc mövsümündə bizim Məkkə ticarətimizə qadağa qoyulmayacaq. Qoy bu süfrə də Qureyşin böyüyü ilə bizim ilk əhd peyman süfrəmiz kimi yadda qalsın. Gedə birlikdə babana baş çəkək. Bizi tək qoyun. Sizin sağalmanız üçün 10 dəfə qurban kəsəcəm. Qəlbim əllərinizin istiliyi üçün çox darıxmışdı. Məndən həmişə uzaq durmağınıza baxmayaraq. Amma siz atasız. Atamız, hamımızın böyüyüsüz. İstəmirəm əllərinizin hərarətindən uzaqda qalım, ata. Ölüm mənim üçün asan deyil.
Mehmet'im. Evelle haber elə. Hamı bıracam olsun. Ürəyinizə pis şey gətirməyin. Bu hal keçib gedəcək, sadəcə yorğunluqdur. Muhammədə görə də nigaran olmayın. O hamımızın əzizidir. İsti süddü. Götürün için. Bedeniniz biraz isinsin. Bir zaman südü bu uşağdan əsirgədiniz. Ebu Talib. Övladın təki qoru. Bax indi, ölüm artıq mənə asan oldu. Otur. Satıldı. 500 sikkeye.
Satıldı 500 sikkeye. Növbəti kənizi gətirin. Gel, gel, yere. Növbəti kəniz. Süveybə. Aman, işlək. Süveybə. Bacarıqlı. Süveybə. İş təklifi yerin. Mənim arvad uşağımı satma. İndir iş təklifi yer. Arvad uşağımı satmayın. Cəhənnəm ol. Atın bunu aşağı. Dördün sikkə. Kim daha çox verər? 500 sikkə. Ağa. Axı bu o süveybədir ki ömrü boyu sizə kənizli yeliyim. Müamilə müamilədir. Mənim pulumu faizi ilə gətir, arvadını götür apar. Ayağa, mənə böyük ziyan deyib, sürüyə xəstəliyidir. Mən nə xəstəliyi bilirəm, nə sürü. Yalnız səni tanıyıram. Mənim pulumu ver, vəssalam. Atın bunu bayra, tez olun. Rəhm elə, mənə möhlət ver, nə olar? Mənə möhlət ver. Ağa. Muhammed? Boyun yaxşıca uzanıb. O söz verdi ki, müəyyən müddətdə pulun iki bərabərini gətirəcək. Arvadını da pula girov olaraq qoydu. Ödəyəcək, onun buna gücü çatmaz. O mənim üçün işlədiyi müddətdə arvad uşağını mən saxlamışam. Məndən pul istədi ki, işləyib varlansın, bu da axırı. İndi onun əvəzini mən ödəməliyəm. Sən? Bəs sənə kim zamin duracaq? Əbu Talib? Məyər bu Muhammed Əmin deyil? Hər zaman doğru danışmaq onun zəmanətidir. Bugün böyük gündür. Muhammed bu evə ayaq basıb. Bircə dəfə qardaş oğlun səndən bir şey istədi. Hərrac meydanını dayandır. Nəyi gözləyirsən? Arvadını geri qaytarın. Süveybə mənim kənizim idi. Onu azad eləməyimizin müqabilində Muhammed'i daha çox görəcəyik. Bu ləyaqətlə əhd peymandır. Əhdini unutma, Muhammed. Nəyə güvənirsən, nəyə arxayınsan? Ömür boyu ona çörək verim, axırda da ya əsir olsun, ya da ərinin qəbiləsinə kənizlik eləsin. Qoy biri qalsın. Sən özün artıq bir yüksən. Xalqın arvadı oğlan doğur ki, döyüşlərə geçsin, atasının işlərini irəli aparsın. Qoy yaşasın, rəhmeli aydaş ürək. Əgər oğlan doğmadınsa, sən özündə sağ qalmayacaqsın. Sən kimsən? Ha?
Əbdülüzza. Əbdülüzza. Məkkədə nə mal qalıb ki, sənin karvanında olmasın? Qalan tək şey Məhəmmədin borcudur. Azad elədiyi o anıya görə. Böyük bir kervandı. Saymaqdan belə yoruldum. Kör deyiləm. Muhammed'i də özləriylə aparırlar. Önəmli deyil. Yaxşı olardı ki, sən Muhammed'i atandan istəyəydin, qardaşından yox. Beləcə qalıb onlara təslim olmazdın. Məni rahat bırax. Bu evdə oturub rəngli paltarlar geyinməklə özünü Qureyşin böyüyü hesab eləyə bilməzsən. Əgər söhbət etibardan gedirsə, niyə o etibar Əbu Talibin əlindədir? Təcili get məbədə və barxu tap. De ki, bu məktub Samuelə çatacaq. Dünyanın zülüm dini isə xurafatlar bürüdüyü zaman uca yaradan dünyaya bir peyğəmbər göndərəcək. Onun başının üstündə ağ bulud gəzəcək. Sizə nicat verən odur. Mənim paltarlarımı gətirin. Oh.
Merol ativi cura al ibalta arabeta. Sual edir ki, bu böyük ərəb karvanının başçısı sizsiz? Bəli. Kilsəmizin böyüyü bu əzəmətli günə görə ona qonaq olmağınızı xahiş eləyir. Bütün yol yoldaşlarınızla birlikdə. Yoxsulları müdafiə edən sizin evladınızdır. Muhammed, mehriban bir evladımız kimi evimizin sakinidir. O qardaşımın oğludur. Qardaşınız... Onun tənhalığı bir nişanədir. Rəbbimizin kölgəsi onun başı üzərində. Bununla nə demək istəyirsiniz? Rəbbimiz Peyğəmbərimiz İsa'ya müjdə vermişdir ki, cahana yenidən böyük bir təsəlli verici gələcək. Və... Həmin təsəlli verən... O insan evladından olan bir kəsdir. Amma həqiqi bir ruh sahibidir. O, bizim Peyğəmbərimizə şəhadət verəcək. İndi göstərəcəm. Onun zühuru bizə bir müjdədir. O həqiqətin ruhudur ki, cahan onu qabul eləməyib. Çünki onu tanımayıb. Lakin siz onu tanıyacaqsınız. O sizin yanınızda qalacaq. Sizinlə birlikdə olacaq. Haqdan gələn o ruh. Sizi həqiqətə tərəf dəvət edib sizə rəhbərlik edəcək. Çünki o öz-özündən əsla bir söz demir. Yalnız haqdan eşitdiklərini dilinə gətirərək sizin gələcəyinizdən xəbər verir. Xoş gəldin, ey əziz cavan. Salam olsun sənə. Günah bizdədir. Bu şərait günahlarımızın bağışlanmasını diləməyimizin müqabilində yarandı. Məzlumları arxa çevirmək günahın özüdür. Sizin gözəl sözlərinizsə, atalarımızın kəlam aynasına yüzlərcə qonmuş toza aparır. İsa Məsih buyurmuşdur, insanlara qarşı sizə davranmasını istədiyiniz kimi davranın. Bu da bir əlamətdir, gözəl gənc. Baxışlarım bu ilahi məbədi və onun əzəmətini sezərək insanın uğradığı sıxıntıları görür. Bu da başqa bir dildə İsa Məsihin söylədiyinin eynisidir. Bizim ilk öyrətdiyimiz budur. Bil ki, sənin Tanrın təkdir və onun bənzəri yoxdur. Sən o Tanrını harda tapırsan? Allahın adı ilə gələnin qədəmləri mübarək olsun, nə xoş bizim halımıza. Dünyanın bu qədim bölgəsinə Rəbbimiz tərəfindən çox elçilər göndərilib. Mən yaşadığım bu torpaqlarda peyğəmbərlərə belə etina etməyən kin dolu insanlar gördüm. Onlar öz dilləri ilə nicat verəni çağırarlar, qəlblərində isə ondan qorxarlar. Qorxarlar ki, yeni peyğəmbər gələr və əvvəlki kitabları batil edər. Anlaya bilmirlər ki, hədəf heç də batil etmək deyil, əvvəlki kitabları kamilləşdirməkdir. Bu zühurun bir çox nişanələri var.
bu nişanelerden birini de. Biri iki çiğnin arasındaki nişanedir. Görmüşsün? Bəli. Bil ki bu peygamberlik nişanesidir. Qulaq asın. Bu yol çok tehlikelidir. Səfərinizi elə burada başa çatdırın, Şama getməyin. Məkkəyə qayıdın, bunu ciddi qoruyun. Kervanda qalan hər nə varsa sənindir. Qoy bu sıra bölgəsindən çıxsınlar ki, dövlətin ordusu onları himayə eləyə bilməsin. Deməli, bir tayfanın qan davası olduğu üçün bir kimsə sağ qalmasın deyirsiniz? Bəs onların mal dövlətindən nə istəyirsiniz? İsteyimiz sadece itirdiğimiz birisine nicat vermekti. Nicat? 12 yıl aktarıştan sonra? Artık çarpışma zamanıdır. Mən yalnız öz gövbümün nicat tapması bari de düşünürüm. Bil ki Tanrı Musa'ya belə buyurdu. Peygamberi onların... Sənin qardaşlarının arasından sizin üçün göndərəcəyik. Onu eşidin. O bizdən deyil, Samuel. Mən nikar anam. Demişdiniz ki, onları yalnız ərəb cəngavərləri qoruyur. Bu isə Rum ordusudur. Rum əskərləri çox qüvvətli və işlərində peşəkardılar. Bu yol heç yerə gedib çıxmır. Daha çox adam toplamalısan. Qalanı qələbədən sonra. Amma bu aramızda qalsın. O xatanlardan 3 nəfərlə birlikdə qabaqda gedin və döyüş üçün muzdan bir neçə nəfər tutun. Birdən kimsə gəlməsə? Dağların ətəyində gözləyin. Get. Sizlər! Addım addım karvanın arxasınca gedin. Hərəkət edirik! Bu heyranın ağıllı tədbiri sayəsində biz məbədi əsas karvandan bir qədər gec tərk elədik. Demiştin ki qələbədən sonra. Uçsuz bucaqsız bir yabanda bıraxılmış tənha at, görəsən o sahibini harada qoyub qaçıb? At öz sahibini qoyub qaçmaz. Yalnız süvarının özü atını bıraxıb getsə, at tək başına çöllərə düşər.
Burada kalırız. Develeri yatızdırın. Kişileriniz haradadılar? Denizde? Yok. Yaralıdır. Səfərə çıxmağa taqəti yoxdur. Onları harada tapa bilərik? Nəyimiz varsa onların arasında bölürük. Bize Qədir çölünə çatana kimi elə biraz olsa bəsdir. Kimsen? Uzaklaş! Tez uzaklaş oradan! Onlar denizin kurbanlarıdılar! Uzaklaştırın onu! Uzaklaştırın! Hele ki Cüreyş gazeplenmeyip uzaklaştırın onu! Uzaklaştırın onu oradan! Tutun onu! Onun el kolunu bağlayıp atın denize! Atın! Abbas! Mehmet'i koruyun! Oldu! Abbas! Buradayım!
Atacan, Peyğəmbər səni görmək istəyir. Gəlirəm. Mühəmməd, Allahın Peyğəmbəri, Rəbbinin vəhyini uca səslə sizə çatdırmaq üçün Yaradan tərəfindən vəzifələndirilmişdi. Allahın vəhyi Mühəmmədə, Allahın salamı olsun ona belədir. Artıq müsəlmanları sürgün etmə müqaviləsi mövcud deyil. Qureyş böyüklərinin möhürlədiyi həmin əhdnamə daha yoxdur. Ey Əbdülmüttəlibin oğlu! Ey Əbdülmüttəlibin oğlu! Məyər müqabiləni o bağlayıb ki, onun da ləğv olunmasına dair hökmü o çıxarsın? Qureyş qəbiləsinin böyükləri var, ilahları var. Hani Muhammed'in göze görünmeyen Allah'ı ki bizim tanrılarımızın karşısında cesaret edebilsin. La tüzzâ hubel bu halk için bereket ve eminamanlığı getirip Muhammed'in Allah'ı ise ona itaat edenlere fakirliği felaket. Abdülmuttalib'in oğulları, Allah tərəfindən danışan kişinin sözləri elə budur. Çavan qoca, uşaq qadın bilmədən meydana toplayıb Qureyşin bağladığı müqaviləni etibardan salmaq istəyirsiniz? Elə isə insanların gözü qabağında deyin. Hanı sizin dəliliniz? Hanı eşitməyə deyəcək sözünüz? İndi heç bir dəliliniz yoxdur? Onda bil, Əbi Talib. Bu müqavilənin vaxtının bitməsi mənim istəyimdən asılıdır. Qureyş böyüklərinin istəyindən asılıdır. Əgər başqa cür olsa, Məkkənin cavabı döyüş və qılıncdır. Hansı müqavilənin uğrunda döyüş və müharibə bayrağını qaldırırsan? Nəyə görə böyüklərinizdən istəmirsiniz ki, əlləri qana bulaşmazdan əvvəl gizlincə yazılan həmin müqaviləni sizə aşkarda göstərsinlər? Bəlkə həqiqətən bu milləti özünüzə məhrəm bilmirsiniz. Allah Taala öz elçisinə vəhy eləmişdir ki, artıq aramızda heç bir müqavilə yoxdur. Qarışqalar onu məhv eləyiblər. Əgər belə deyilsə, onu üzə çıxarıb aşkar göstərir. Bu, açıq-aşkar əhdnamədir. Sehirbazlardan başqa kim bağlanmış müqavilədən xəbər verə bilər? Musanın əsasını da sehirbazın çubuğu kimi qələmə verdilər. Ona da inanmırdılar. Onu cadugar adlandırırdılar. Amma o Allahın peyğəmbəridir. Tək olan Allahdan başqa hər bir şey batil və fanidir.
Ey cemaat! Bunu hakkın davetinin nişanesi bilin. Ele bir Allah'a üst tutun ki taysız berabersizdi ve adıyla ebedidi. Ben sadık kalacağım, hiçbir ehdnameni görmürem. Boğuların galibiyetinin nişanesi de bu Süfyan. Bundan artık tereddüt eleme. Kılıncın hele de keskindi. Ne kadar ki Ebu Talip Muhammed'i himaye eliyor. Bir iş görebilmeyecek. Muhammed. تعالوا إلى كلمة سواء بيننا وبينكم ألا نعبد إلا الله ولا نشرك به شيئا ولا يتخذ بعضنا بعضا أربابا من دون الله فإن تولوا فقولوا اشهدوا بأننا مسلمون لا إكراه في الدين قد تبين الرشد من الغي فمن يكفر بالطاغوت ويؤمن بالله فقد استمسك بالعروة الوثقى لا انفصام لها والله سميع عليم يا أيها الذين آمنوا كونوا قوامين لله شهداء بالقسط ولا يجرمنكم شنآن قوم على ألا تعدلوا اعدلوا هو أقرب للتقوى واتقوا الله إن الله خبير بما تعملون Muhammed Resulullah. Film 2019-cu ildə Salam studiyasında dublaj olunmuşdu. Baş prodüser və dublajın rejissoru Emin Abbasov. Səs rejissoru Natiq Şəkərəliyev. İstehsalat müdiri Pərnisə Balamirzəqızı. İnzibatçı Vaqif Aslanov. Tərcümə edənlər Ülkər Qəhrəmanova, Ülviyə Fərhadqızı. Redaktor və elmi məsləhətçi Teymur Quliyev. Filmi səsləndirdilər Kazım Abdullayev, Hacı İsmailov, Elşən Rüstəmov, Ədalət Məmmədov, Pərviz Məmmədrızayev, Elxan Cəfərov, Nəcibə Hüseynova, Kəmalə Piriyeva, Şəhla Əliqızı, Gülnarə Zülali, Təranə Ocaqverdiyeva, Zəhra Abbaszadə, Ramil Zeynalov,